Herkese merhaba. Salam dostlar. Herkese salam dostlar. Bugün sizlerle kardeşimle bir yerde. Brawl Stars. Ne vaxtdan da kardeşimle video çekmirdim. İndi çekeceğim elbette ki. Onu da kanalına gelmek istiyorsanız aşağıdan beğeni atmağı unutmayın. Ve yorumlara da yazın ki kardeşimin kanalına ne vaxt video geldi. Ve biz de bilek kanala atak. Ha? Brawl Stars videolar geldik. Yani bir gün keçdi. Söz vermişdim ki kutunu açana yaxın sizə video atacağım və bu günə nəsibmiş. Yəni qardaşım proluğu sayəsində qardaşım qatı və Məhəmməd qatı çox sağ olsunlar qatırlar. Biraz bu arada özüm də qatıram. Yəni mən demişdim hesabımı verim, o da sən də xoşladığı üçün onun üçün vermişdim. Hava dəlir, ölmə! Gəldim, buraya gəlmə. Gəlmə, baba, başqa ya, biraz izləyəcəm. O da bayaqdan hamı uydurur. İlişdim, batmışdı bütün. Dostum gəlsin. Hadi, Edgar gər, Edgar gər, Edgar gər. Kaç, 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 kaç. Geldim, geldim. Narak ama. Geldim, geldim. Sabır ol. Kaç, arka çekelim. Orada baskın elədilər. Gel, dilləri. Alsınlar, kaç. Kaç, kaç. Bir dəqiqə başlayacaq. Siyah. Təkcə atsınlar bizə. Oy, ölürdüm. Ölmə, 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 alamazlar. Pro oynasan yok. Orada TikTok proydu. TikTok süre sağ sağ. What? Düz düz. Dostlar buna göre deyirəm. Niye verdim? Məhəmmədlə de oynayacağım. Ve onda da görəsiniz. Ne kadar prodular. İkisi de çok produ. Tekrar vatan. Gördüyünüz kimi çok az kalıp yani buradaydı mı? Niye kanatı dostlar? Dostlar, kız. Bu ne dostlar? Parıldaman yok, normalmiş. Dostlar, 48 kupa sonra 13 bin kupa. Doğru da 48. 5 oyunda. İşi bir şey. Dostlar bir şey mən tək girəcəm. Yəni bundan da deyim. Həqiqə olar. Tək girərəm, mən tez kasaram da. Camaat kutuya gəlmiş. Otur. Karakterlərə. Və qardaşım gördüyünüz kimi. Bir iki tak. Neçə adam almışsan? Doğru. Oha, oha. Alır. Oha, mənə alırlar. Sən alırsan deyirsən, alırlar mənə də. Ölmə, öldün. Heç nə olmaz, heç nə olmaz. Bir iki dəfə buradan. Mən burada dayanıb kasacam adca. Burada çox iki tak. Mizo. Dostlar iki takım gelsin atacak videonu. Dostlar ikinci aldık tez videonu açtım ben de. Bayrına kalmışım. Bayrın. Ya kafa ölmek istedim oldu. Dostlar bire. Yuxarı çok öldüm ben. Tekrar. Oha. 100 verdi. Oha zor. On seviye. Ve çok az kaldı. 4 oyun. Belə deyək, 4 oyun qaldı və mən Nani ilə oynayacağam. Nani, Nani. Nani, Nani. Başlayırıq və yenə ikinci olub geri qayıdacağam. Videonun çox uzun çəkməsini istəmirəm. Ya da videonu verəcəm. Nə qədər getdi. 10 dəqiqə olsa da baxmaqdan xahiş edirəm sizə. Baxın, tam maraqlı arada videolar. Çıxa bilər. Oy da kameram. Kameram.
Dostlar, mən oto vurduğum üçün öləm. Ya mənim pis cəhətim odur, yoxsa mən pro. pro. Mən öldürən o idi. Gel. Hoppa. Nədir qardaşım, tək atdı. İkisində də tək atdı. Bir vs 2 atdı. Ay, nəy. Allahım. Oyna sən də. Təkrar. Yoxsa bastın? Təkrar. Təsə hazır və görməyək nə qədər atır. De görün, asmaq vaxtı gəlib keçmişik. Dostlar, 5 dəqiqə az video olacaq. Yəni, əvvəlkinə baxmaq. Dostlar, karakter çıxsa var, dəlilərə. Yəni, əgər karakter çıxsa, siz başlıqdan görəsiniz. Gəlin, sizlərlə server yarış. Qaqa, gəl bir dənə server at. Server nə idi? Ad nə idi onun? Ala bilərik. Tək ataraq da. İnternet bağlıydı, ala. Bir şərəfsiz deyil. Yazıq. Amma boyu interneti düzdə olmalıdır. Ağlayacağım, ala. Neysən? Neynisən? Dostlar, neynirəm ki mən? Ayda. Tekrardır, yenə x-a var. Dostlar, çox az qaldı və 2 oyun son... 21 qıta. Yoxsa 1 oyun. 1 oyun necə damcı qalacaq. Yoxsa 86 olacaq. Təxmin. 3 oyun. Yox, 86 nədir? Üç oyunda fişir. 91 olar. Yox, 9'da. Yeah, o kuat düzdü. Sən neçə olar? 88. Birinci olsa. Oy. Qaraqında. Qaç. Sən qaç, sən qaç bir dənə olar. Adam olmayan yeri geçsin. Bomboşluqda yəmək. Videoya baxarıq. Qısa biz videoya baxırıq bundan sonra. Polat mənim ekranımı görmədiyi üçün. Alacaq. Aha, alamadı. Toxunubluq elədim, hiss elədim onda. Qaç üstünə, qaç üstünə. Amma üstünə qaçsaydım. Çox tədən oldu. Alacaq ne bunları? Qaçsaydı, daha qaçsaydı. Oy, nə olar? Ay, Zibil, qram canları qalmışdı. Açsa var, açsa. Qram. De bir nə sən yanam bundan da. Dostlar, Qala. Bölüm çox maraq getir. Sən bir dən buraları qarşın olur. Nə? Mənə gözü gəlir. Hə, nə olur. Sən şokolada gəlir. Mənə adam öldürür. Çox var. Ooo! Atışımı görərdim. Böldük, məsəl sağlam. Çox asanlı idi dostlar. Və... Sən bir oyna. Bir oyna. Bir oyna. Bir dəqiqə. Ay, çan. Çox az farklı iki oyun. Hayırlı. Dedim, ne kadar ne olar altı yaz. Oynama. 5 yazacaq ha. Mən deyirəm 5 yazacaq dostlar, videonun başlığından deyirəm. Heç sonra heç nə çıxmadı. Dynamite qaşındı. Tək atdım, ola almışsınız. Bir dənə rəksə mənə ola, dostu oldu. Ana. Oha, qaçır. Orxan. Ala, göt də. Üçün də götür. Yasam da orada, bari o. Çox asam.
Məsa, məsa. Ana, yox, sən. Yox, sən, sənə, sənə. Səndə qalsın, lazımdır. İkisini də birdən aldım. Mən vurur deyə saçma ota vururdu. Və dostlar, o gözəl düyməyə basdım. Nə bilim. Oy, qıram. Üç qıva, neçəncə olaq, ikinci olaq. Nərə salaq. Yazıqdılar, qaydaq qız qıfasını. Ya da anasını. Qaydaq qız qıfa. Dostlar, hər səfər belə eləyəcəyik. Yəni, soruşmaq istəyənlərə deyim. Yəni 14.000, 15.000 sırası ilə düzəldik. Demişdim 6 bazar video çəkiləcək. Bu gün çəkdim. Bilmədim ki, ikinci gün yayın, birinci gün yayınlanacaq. Birinci gün axşam vaxtları. Qadın mahtum eşkimə ölə. Ölə məncələ. Çox botdu. Oha, sən 7 kupa qastın. Olma, özüm də adam Çox vaxt oynam. O zaman doşu öldüm. Dəlik. Edgar, Edgar'a karşı. Onu çüşünəməni niyə deyirəm mən? Oynasın. Gəlmədən olar, yenə alın mən sizə. Gəl. Gəlmə, onlar işin özümüzə yazır, ola. Asan. Qa, əzmin yazıq. Qa, bir çoğun. O, tək atarsan, ola. Mən də kömək elədim, də. Atca kömək elədim. Sən nə sən? Burada var, burada var. Harada, alda. Ola, ana! Sal, sal, sal. Hayda, sal. Dynamite bayağıdan da əziyyət çəkir. Həqiqətən Dynamite. Ay, qaç, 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 qaç. A, dedim, bəlkə bu salmaz. Ay, bir saniyə mən əşim. Və dostlar, devam et. 4, 3, 2, 1. Ana, gəldilər. 13, 1, qıba. Hələ atmayaq, hələ atmayaq. Biraz, bir iki karakterlərimizdən deneyə basacağım. Ya mən ən sevdiyim karakter inşallah çıxar. Bu mənim ən sevdiyim karakter Amber. Amber nə isə mən xoş Amber. Amber de Amber, Amber. Amber, Amber. Amber de Amber, Amber. Necə masan sən mənə vurmaq olur. Önce bu unti başlaca. Sonra birində. Dolmağın gözləyirik dostlar. Bu mən totemimdir. Və buna gələnə sonra isə buna inşallah alınır. Buna da bombombası. Şarjı qutarmamalıdır. Və tez çıxışa basırıq. Ateş nəfəsi. Qaqa. Amma çıxmayacaq. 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 İzləyiz. Bas. Ana, basmayaq. Basma, nə ola bas. Hələ yox. Bax, ikimiz birdən. Gözləyim. Dan, bə əlimizi belə tutaq. Gəl, ikimiz yan boya. 3, 2, 1. Dedim də. İndi çıxır da. O, bu gəldi. Heç olmaz, süper. Dostlar, yenə də Bibiyə heç nə gəlmir əvvəl kimi. Bibi qalıyor bir səviyyədə. Amma gələn kimi basacam ona səviyyə. Təzə karakter başqa nə çıxmış? Təzə çıxıb, dostlar, ona görə belədir. 14 dəqiqə tamam oldu. Vaxtımız da tamam oldu. Onda da neyirik? Sağ olun. Dostlar, əgər artıqdan videonun gəlməsini istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Çox gözəl video oldu. Sağ olun. Necə? Trolləndi. Gəbidə. Sağ olun. Sağ olun. Fadı videolarına gələcək. Sağ olun. Dostlar.